Salam Dadaş müəllim. Bugün deyəsən İncəsənət qülləsində möhtəşəm bir sərgi hazırlamışsınız. Bəli, biz ənənəvi olaraq Nazım Məmmədovun sərgisini təşkil edirik. Bu illərdə həmin sərgi Dekar bayrağına təsadüf oldu. Eyni zamanda günləri həmin sərgidə, bu iki sərgidə bəzi əsərlər var ki, hansı ki, yeni heç yerdə sərgilənməyib. Bəzi əsərlər şəxsi kolleksiyalarına toplanmaq, bunu gətirib sərgiləndirmək üçün. Biz bu sərginin mütəmadi olaraq hər il təşkil edirik. Lakin adətən oktyabr ayları olur, bu dəfə dekabr ayda oldu və burada müxtəlif həm akvarelləri var Nazım Məmmədov, həm yağlı boya əsərləri nümayiş olunur. Ümumilikdə 16 nə əsəri sərgilənir və qeyd etmək istərdim ki, bugünkü tədbir Çərçəli Tarix Memarlıqları tərəfindən, Art Council təşkilat tərəfindən və Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə hər şey gəlir. Və necə deyim sizə, Nazım Məmmədovun 83 illiyinə həsr olunur. Yəni onun xatirəsini yad etmək üçün onun bəli. Hər il olduğu kimi, yəni belə onu yada salmaq üçün belə bir sərgilər təşkil edir və daim sərgilər bir-birindən eyni olmasın deyə biz müxtəlif şəxsi kolleksiyalardan onun əsərlərini topluyuruq. Sərgilər, yəni bir neçə dənə yeni əsər mütləq hər sərgimizdə nümayiş olunur. İlk dəfə? Yəni ilk dəfə sərgilər var. Bəli. Bəzi əsərlər var ki, hazır ki, məsəl üçün bu üç əsər heç bir sərgilərin verəcəklər. Bu ilk dəfə sərgilənən əsərlər çox maraqlıdır tamaşaçılar üçün. Onları göstərə bilərsiniz. Dadaş müəllim, bu əsər haqqında danışın. Bu əsər Ömər Xəyyamın şeirinə həsr olunub, yəni o şeirin əsasında yaradılır. Bir xatırladım o. Kropatka s golubiu vdvoyom, kromanatsa v čistý vodoyom. Mati, dočka kupajutsa bez myla, мать люблю, а в дочку я влюблю. Прекрасно. Рубай. Хэмэн бу эсэр мэс урубайя эсасында ярадылы. Ана да, янында он гэзэр дэшм гэзы да. Дэнс кэнарында, чимэлэгдэ, инжэлэркэн. Композиция. Дадаш мэрлэм, бу эсэр дэ бэйг мараз оғурур. Bəli, bu əsərin də bir qalıcı kiçik tarixçəsi var. Tarixçəsi var. Deməli, günlərin bir günün qonşu qız əlində bir əcaib bir günlə evə qayıdarkən Nazım müəllim çağırır qızı, deyir ki, əlində ki, neydi? Baxmaq istərdim. Magnolia gülüdür. Çox gözəl güldü. Mən onu çəkmək istərdim. Həmin qız, böyük məmniyyətlə o gülü Nazım müəllimə təhvil verir. Və Nazım müəllim bu əsəri yaradır. Amma bir müddət sonra Nazım müəllim bu kiçik versiyasını yaradır. Yəni, həmin bu əsərin balaca bir ölçüdə, kiçik ölçüdə olan bir əsəri yaradır. Və həmin qızı yenidən görəndə ona hədiyə edir. Həmin xanım artıq genç qız deyil, yəni artıq xanımdır və bəli. Mən onunla görüş zamanı mənə qeyd etdim. Biz onun bu əsəri onun kolleksiyasıdır. Belə qısa bir Dadaş müəllim, bu əsər də mənim marağıma səbəb oldu. Bu da ilk dəfə sərgilənən əsərlərdəndir. Yəni, bu əsər şəxsi kolleksiyada saxlanılır. İlk dəfə olaraq ictimaiyyət üçün açıq oldu. Yəni, şərabla şərabdır və kuma sərxoş bir atmosferadır. Yəni, bu həmin kompozitiv sərxoşluqdan, şərabla, bu hava olan bir atmosfer haqqında. Başa düşdüm, başa düşdüm. 92-ci ildə yaradılan əsərdir. Lakin ilk dəfədə çəkilir. Mən belə başa düşürəm, bu əsərlərin yaranması sizin gənclik illəri, lan uşaqlıq illərinə təsadüf edirik. Bəli, bəli, uşaqlıq illərində bir proses yadındadır, yəni əsərin yaranma zamanı yadındadır. Bəzilərin çox özəl bu xatırladır, amma lakin hamısı yoxdur, bəzilərin iş yadındadır, nə zaman çəkmişdir.
Çox sağ olun, dadaş müəllim. Sizə uğurlar. Çox sağ olun, dadaş müəllim.